Məmmətlidir. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 14 iyun saat 00-dan 16 iyun səhər saat 6-yadək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin Abşeron, Salyan, Kürdəmir, Yevlax və İsmail rayonlarının ərazisində hərəkət icazə.egov.az portalından əldə edilən icazələr əsasında tənzimlənəcək. Bunu Asan Xidmətin mətbuat xidmətinin rəhbəri Elnur Niftəliyev deyib. O qeyd edib ki, fəaliyyətinə icazə verilən sahələr üzrə qurum və ya təşkilatlar portala indidən daxil olaraq əməkdaşlarının icazələrini aktivləşdir düyməsi vasitəsilə aktivləşdirə bilər.